ailə üzvlərinə xüsusi amansızlıqla qətli yetirməkdə şübhəli bilinən Əhməd Əhmədovla bağlı yeni detallar yüzə çıxıb. Əhmədin anası Pikə xanım ikinci dəfə ailə qurduğundan Əhmədin qətli yetirdiyi bacılığı ögey olub. Ailəni yaxından tanıyan şəxsin məlumatına görə Onların ailəsində hər zaman mübahisələr olub. Əfsane adlı qonşunun sözlərinə görə Əhmədin nanası Pikə xanım TikToker Ləman'dan da dəfələrlə polisə şikayət edibmiş. Bu səbəbdən də onlar arasında hər zaman mübahisələr olurmuş. TikToker Ləman onlarla eyni binada üzbəyüş üz mənzildə yaşayırmış. Məlumata görə Ləman bir neçə dəfə Əhmədin maşınından taksi kimi də istifadə edib.